Salam, hoş gördük hər birinizi. Bu günlərimin çox gözəl, çox möhtəşəm ağızda ovulan, yeməyə doymayacağınız Napolyon tortu hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanala dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün bir dərin qabın içərisinə bir ədəd yumurta, bir yemək qaşığı sirkə, bir yemək qaşığı bitki yağı, çay qaşığının ucunda duz və soyuducudan çıxardılmış bir stəkan su əlavə edib birlikdə qarışdırıram. Yaxşı qarışdırıb bitirdikdən sonra təkrar soyuducunun üst gözünə qoyub gözlədəcəm və 2 stəkan yarım unu masanın üzərinə əlavə edib və 200 qram kərə yağını da əlavə edib döymə xəmir hazırlayıram. Yağla unu birlikdə qarışdırıb umac halına gətirdim. Soyuducuda gözlətdiyim yumurtalı suyu da əlavə edib xəmiri toparlayacağım. Xəmiri yoğurmayacağım. Əlimlə xəmiri sadəcə bir araya toparlayacağım. Xəmiri bu qaydada toparladım. Üzərinə streç kulyonka bağlayıb soyuducun buzluq gözündə 40 dəqiqə gözlədəcəm. Xəmir buzluqda soyuncaya dək bişmiş krem hazırlayıram. Bişmiş krem için 1 stəkan şəkər tozu, 80 qram un, 80 qram qarğıdal nişastası, 1 çay qaşığı vanil əlavə edib unla birlikdə həll edirəm və 800 ml südü də əlavə edib ocağın üstündə krem halına gələnədək bişirirəm. Bu qaydada gördüyünüz kimi bu formada alınmalıdır qatılığı. Üzərinə streç kulyonka bağlayıb soyumağını gözləyəcəm və 40 dəqiqə keçdi. Soyuducun buzluq gözündə olan xəmiri çıxarıb yaymağa başlayıram. Xəmiri yayıb bitirdikdən sonra rulon şəklində bükməyə başlayıram. Xəmiri rulon şəklində gətirdikdən sonra kənar hissələrini üzərinə doğru qatlayıb təkrar yayacağım. Xəmiri yayıb bitirdikdən sonra eyni qaydanı təkrarlayıram. Xəmiri rulon şəklinə gətirib kənarlarını üzərinə doğru qatlayıb təkrar yaymağa başlayacağım. Xəmiri yayıb bitirdikdən sonra təkrar rulon şəklinə gətirib 8 ədəd kündə kəsəcəm. Xəmiri kündələr halına gətirib bitirdikdən sonra bir paketin içərisinə yığıb soyuducun buzluq gözündə 5 dəqiqə gözlədəcəm. 5 dəqiqə keçdikdən sonra xəmiri buzluqdan çıxarıb yağlı kağız üzərinə un səpib yaymağa başlayıram.
xəmiri yayıb bitirdikdən sonra diametri 28 cm olan qabla kənarlarını kəsirəm. Kənarından kəsib çıxardığım xəmirləri üzərinə ovuntu edəcəm. Gördüyünüz kimi xəmir çox nazik olmamalıdır. Bu qaydada, bu qalınlıqda yayılmalıdır. Və kənarlarını kəsib götürdükdən sonra üzərini çəngəllə deşləkləyib öncədən isitdiyim 210 dərəcəli sobada 10-15 dəqiqəyə bişirirəm. Mən yuxalarımı bişirib bitirdim. İndi isə kremi hazırlayıram. Hazırladığım bişmiş krem soyduqdan sonra bir qabın içərisinə əlavə edib mikserlə qarışdırıram. Bir qədər qarışdırdıqdan sonra üzərinə 200 qram çərəyağı əlavə edib krem halına gəlincəyə dək qarışdıracağam. Artıq kremim də hazırdır. İndi isə yuxalarımı kremləməyə başlayıram. Hər qatını yaxşıca kremləyirəm. Mən bütün yuxaları kremləyib yığıb bitirdim. Ən sonda üzərini və kənarını kremlədim. Kənarından qalan xəmirləri bişirərək ovuntu halına gətirirəm. Ovuntunu da hazırladıqdan sonra tortun kənar hissələrindən başlayaraq bütün hər tərəfini ovuntu ilə bağlayıram. Və budur, mənim Napoleon tortum artıq hazırdır. Çox gözəl, çox mühtəşəm alındı. Görünüşü qədər dadı da mühtəşəmdir. Dadına doymaq olmur. Əminəm ki, sizlər də sevərək hazırlayacaqsınız. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm. Və kanalıma dəstək olmaq üçün abunə olub, bəyənməyi unutmayın. Və videolarımı sonradan izləyib, yaxınlarınızla paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.